İmam Sadiq Aleyhisselam buyurur ki, süfrədə göyərti olmasa o süfrəyə oturmuram. Deyirsən, sən imamsan, sənin göyərti ilə nə işin, sən namazdan danış, orucdan danış, xeyr. İnsanın həyatını əhatə eləməlidir onların sözləri. Və görürsən ki, göyərti insan çox yeyərsə, insanın sağlamlığına faydalıdır. Hədisdə var, bir adam 40 yaşına çatıbsa, yediyinin xeyrini, ziyanı bilmirsə, onda heç bir xeyir yoxdur. Adamda deyir, xeyir yoxdur. Əgər hələ də 40 yaşında bilmir bunun mədəsindən nə ziyandır, nəyən elə yiyir də o birilər kimi, başqaları kimi o da yiyir. Bilmir ki, bu olar, olmaz, ziyandır, xeyirdir, bunu bilmir. Yemək, içmək, yatmağı, yaşaması insanın bir proqram əsasında olmalıdır. Deməli, problemlərdən azad olmağın yolu 1, Allahla münasibətlərinin düzəlməsi. 2, özünün özü ilə münasibətlərinin düzəlməsi. İnsan öz həyatını tənzimləsin. Bir daha deyirəm, hər cəhətini tənzimləsin. Müəyyən vaxtlarla hərəkət eləsin, saatlarla hərəkət eləsin. Ağ geyinin deyirdin. Ən gözəl rəng ağ rəngdir geyinmək üçün. Ağ rəngdə məqsəd nədir? Təmizdir, natəmizliyi tez üzə çıxardır. Balaca ləkə düşdüsə, onu üzə çıxardır, göstərir.